Bizi bu Turan dövlətlərində görün nə ilə məşğuldular. Nə ilə məşğul olmalıdırlar, nə ilə məşğuldular bunlar. Qırğızstan deməli hökumətində deməli bu hicabla bağlı qərar qəbul olunub ki, Qırğızstan dövlətində deməli şəriət qanun qaydası olmalıdır. Görün cəmaət hara gedir, bunlar hara gedir. Şəriət qanunu nədir? Ərəbin o qaydalarıdır. Tanrının qaydası da elə ərəbin qaydası. Bax, türkləri Tanrı özü cəzalandırıb ki, mən ərəbə cəza verdim, ona kitab yazdım, kitab verdik. O kitabı da götürüb nağıllar uydurublar. Orijinal yoxdur, originalı heç kəs görməyib, oxumayıb. Bilirsiniz, orijinal saxlanılır. O orijinal hamısı o maşından çıxan orijinal Quranı hələ heç kəs görmür. Və o uydurublar. Və bu qırğızlar bədbəxt. Görün, deməli hicaba deməli status verilsin. Qardaş, Qırğızın öz yaylığı geyimi yoxdur. Bunu ərəbin geyimini milliləşdirib. Hansı ki, ərəb o nəyə görə o verilib? Heyvanlığına görə və çirkliyinə görə. Deməli, o geyim, hicab, hər şey bağlanır, üzzat bağlanılmış. Qumdur, toz torpaqdır, külək, hamam yox. Çirk. Ona görə bağlanırdılar ki, heç olmasa qorunsunlar. Bu bir. İkincisi, ərəb dünyaya gəlib qızları niyə öldürülmüş? Kişilərə sonra dağ basırmış, arvad eləyirmiş, oralarını dağ basırmış, arvad eləyirmiş, sonra görür ki, nəsil yoxdur. Görün, bu heyvan, hansı ki, sonra arvadların üzünü örtürlər ki, yox, kişilər özlərini apara bilmir. Yəni, kişi qadının üzünü, qızı görəndə, it kimin, yəni heyvan da atlanır. Harda olur olsun, küçənin ortasında, nə bilim, yasda, orada, burada, harda qızın üzünü gördü, heyvan da atlanır. O heyvanlıqdan çıxa bilməyiblər, Tanrı cəzalandırıb və onlara kitab yazıb və onların geyimini də qaralayıb. Yəni, qadın yazıq eləyiblər də, qadın indi kişidən qorxur, kişi də qadından. Yəni, görürsünüz, qardaş qardaşa etibar eləmir. O nə millətdir? Qardaşın arvadının evinə sən gedə bilmərsən, qardaşı olmasan. Niyə? Bilir ki, qardaşı heyvandır da, tamah eləyəcək. Buna müsəlman demək olar, bunu qırğız, nə bilim, başqa bir türklər belənki bunu dəstək olurlar. Şəriət budur da. Kişiyə dağ basmaq, qızı öldürmək, üzü açıq gəzə bilməz. Yəni, biz heyvan deyilik də, türklərə deyirlər ki, siz heyvan deyilik. Bizim qızlar necə də geyinsə, hamısı etibar edir. Yəni, bəzəkdir, cəmiyyətin bəzəyidirlər. Yaxşı, sənin arvadın, qızın gəzmirsə, açıq, sinə açıqdır, gödək geymirsə, o deməkdir ki, qonşu geyəndə ona pis baxmalısan. Yəni, yenə də deyirəm, mənimki, səninki gəzmirsə elən ki, uzun geyirsən, neyini özü bilər. Amma o da bir yaraşıqdır, o da bir insanın etibarlığıdır. Yəni, insanların gözündə biz heyvan görsənmirik. Yəni, gözəllikdir də, qadın da özünü göstərmək istəyir də, qadını alanda gedib baxırsan da, qabaq baxmağa qoymurdular, arvadlar bəyənirdi hamamda. İndi sən qız özünü küçədə göstərir, pis şeylər, göstərmir ki, pozğunluq üçün. Göstərir, xoşa gəlsin, evlənməkdir, həyat qurmaqdır. Belə həyat bir-birinə xoş gəlmək üçün necə olacaq? O, onun yaraşığını baxır, xoşuna gəlir, alır da, belə elə necə alsın, örtülür. Yəni, bunu pis eləyirsənsə, bu kişilərdədir da. Kişi qadını pozur. Kadın onu vəhşi heyvan, kişini öldürür bugün. Bugün pul tələb edir kişidən. Niyə? Bütün kişi bu vəziyyətə gətirib çatdırıbdır. Yəni, kişilərdə günah var. Bizdə var ki, arvad deyir ki, sən nə kişisən? Cəmaat 100 min xərcləyirsən, bir dənə çörəklə gəlmirsən evə. Toya gedir, 100 manat çalır, o biri gəlir, 50 manat çağır, deyir, kül başıma o 100 manat. 100 manat başıma dəysin, səhər kim deyir, toy eləyərsən, toya da elə çağıranda
100 mana saxlayıb salıbsan ona, oğurlayıbsan gətirib. Bu sən aylıq ki adam da 50 manat salıb buna adam deyər bu nə kişidir. Ölü yerində yasda gedirsiniz, pul salırsınız. Ya utanmırsınız, axırıncı qonaqlıq sayılır da deyək ki. 20 manat verginən ki, bir dənə sup yedin, nə bilim, aş yedin. Bu, qardaş, mən öləndə nə ehsan verənə də söyləm, yası verəndə basırana da, dövlət aparsın, neynər eləyər, atar. Sanitar maşınla aparsınlar məni. Nə qohum, nə arvad, nə uşaq. Nə ehsan, nə yas. Belə olmalıdır kişi. İyi gəlməməkdən ötəri cəhənnəmə, iyilənir, dövlət gəlib aparar da, özü bilər, basırar, atar, heyvanxanaya, zibilə atar. Neyniyərək, kişi niyə deyir, mən apar kişinizdir, axırıncı hamamımdır mənim. Bu sizin o, ay şərəfsizlər, kişi niyə deyir, mən Natiq Qasımovdan siz artıqsınız? Natiq Qasımov bizim bu şəhidlər. Heç sümüyü, kəfəni yoxdur. Siz bundan artıqsınız ki, mənim işimizdir, mənə ehsan verin, mənə sizin nəhlində gələsiniz, ha? Sözüm yoxdur. Ona görə deyirəm, mən öləndə nə qohum, nə arvad, nə uşaq, heç kəs yanımda olmasın. Heç mənim adım olmasın, heç mənim həyatda olmamışam. Yəni bu qədər. Lazım deyil, dövlətə desinlər, gəlib aparmaz özü bilər. Mən istəmirəm qonşular eləsin, küçədə ilələsən, məsəl üçün. Ona görə deyirəm, kişi, o ki deyir, axırıncı ölmüşəm, yeməyimə, özü də qonaqlıq verirsən, deyir. O nə deyir, gəlib 10 manat, 20 manat ondan pul alırsan ki, yeri götürmüşəm. Yeri sənə kim deyir? Kim deyir gedib yer götürəsən Məkkişdayı? Bədbəxt insana, evində 10 nəfərlə gəldi, yemək verdi. Niyə gəlirsən 200 adam yığasan? Niyə? Nəyə görə? Başa düşür. Ay düşürlər. Ehsan verəm. Ehsan başımıza dəysin. Yas da başımıza dəysin. Mənə ehsan verənin də, yas verənin də anasına, başına da söyüş qoyuram. Ümumiyyətlə, rədd olun, adam dəysin. Adam yaşamaqdan iyrənir. Adam yaşamaqdan hər şey... Gedir adam yola salmağa deyir cibinə pul qoydun. Ay kişi, burası, mən deyirəm, insan qohumdur, gedirsə, yola salırsa kimisə. Sevinginən ki, qohum gəlib də adam sevinər. Mən sevinəm ki, qohum gəlib. Mən hələ bir güdüm ki, mənim cibimə pul qoyacaqlar. Ay, bir qeyrət, şərəfsizlər. Sözüm yoxdur. Mən bilmirəm nədən danışım. Şərəfsizlər. Adam niyə deyir mənim cibimə pul qoy, mən gəlirəm əskərliyə, gəlirəm, nə bilim, türməyə gedirəm, nə bilim, ora bura gedirəm, ha? Sevinginən gəlibdi, bir xoş söz dedi, səni yola saldı. Sevinginən ki, adam gəlir, adam var ki, puldan da bahalıdır, qiymətlidir. Bu Turan məsələsini deyirəm, yəni eşidin. Turan, bugün taciklər hicaba qadağa qoyub, hicaba görün, müsəlman ölkəsi qadağa qoyub. Niyə? Bilir ərəb kimdir. Türksə bugün deyir ki, hicaba dəstək olur. Bu insan o hicabın mənasını dedim də nəyə görədir? İndi sənin düz adamsan, kəlağanı bağla da, ay Türk. Nə maraqın var sənin onda, o qara yaylıqda. Hansı ki, 1000 il qabaq o Hüseynkilər döyürsünüz, onun qardaşları, əmləri, nə bilim, kimləri, onun davamçıları gəldi 1000 il qabaq, arvadlarıca aparıb zorladı. İndi onun yaylığını bağlayırlar. Qardaş, bir dəfə Polad Həşimov döyürsən, bir dəfə deyirsən Atilla 4-cü əsrdə dövlət yaradır. Bunlar Atilla'nı qoyubdu, kim dövlətini dağıdıb ona şeydir. O adam haqq yolunda olubsa Hüseyin, çörək davası edib, hakimiyyət davası edib. Mənimsə bu şəhidlər, ay yetimkələr, Atilla'dır, Babəkdir,
mübarizdir, Natiq Qasımovdur. Bu şəhidlər dövlət üçün, vətən üçün vuruşublar. Heç kəs deməli yad eləmir, vurmur sinə. Yaxşı, bir söz deyəcəm. Siz görmüsünüz ki, xristianlar İsa'dan başqa bu Mel Gibson oynayır. William Wilson da adı yaddan çıxıb. William Wallace bu işgəncə ilə öldürüblər. İşgəncə ingilislər öldürüb. William Wallace var bunu. Janna d'Arc'ı yandırırlar odun içində. Heç görübsən xristian bir sinə döysün ki, işgəncəni öyrəndilər vətən yolunda, dövlət yolunda. Deyiblər William Wallace məsəl üçün. Nə Janna d'Arc'ı, nə bilim o biri müqəddəslərini. Yox. Niyə bugünküləri yad edirlər? Bugünkü özü də ərəb özü bilər. Ərəb işğalçıya niyə şey olursunuz? Sevirsən. Ay kişi bunları qoymaqdan, bunları sevməkdən. İndi Məhərrəm ayı keçir. Danışacağım o haqda. Deməli, Turan dövlətləri birlikdən danışmaqdan, Turan dövlətinin bunun müdafiə naziri, bunun parlamenti, bunun deməli prezidenti bunu yaratmaqdan, qurmaqdan, bunu düşünməkdən ki, barmaq silkələməsinlər. Azərbaycana barmaq silkələyir, Türkmen özü üçün oradadır. O Özbək burada oturub. Azərbaycana barmaq silkələyir, o sənə silkələməkdir. Onu düşünməkdən ki, biz birliyi yaradaq, Turan dövlətinin müdafiə naziri, ordusu olsun. Bunlar gedib yaylıq bağlayır ərəbin.